Salam, Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugün Amerika İcmalı proqramının əsas mövzularına nəzər salaq. Ümidvaram ki, bu iş öz məntiqi nəticəsinə gəlib çıxacaq. Yəni, mən qeyd eləmək istəyirəm ki, Turan agentliyinə qarşı qaldırılan cinayət işləri. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev məhkəmədən əvvəl azad edilib. So you have then to take that player out of the system. Human Rights Houses fondunun nümayəndəsi Florian Irminger ilə müsahibə. Rohingya qaçqınları böhranı beynəlxalq ictimaiyyətin diqqət mərkəzində. Dronlar hüquq mühafizə orqanlarının istifadəsində. Apple şirkətinin yeni iPhone modeli hamı üçün deyil. Proqramın sonunda isə sizi Main ştatının Portland şəhərinə səyahətə dəvət edəcəyik. Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyev barəsində həbs qətimkan qərarı dəyişdirilib və o məhkəmədən əvvəl azad edilib. O, həbsinin peşə fəaliyyəti Turan Agentliyində fəaliyyəti ilə əlaqədar olduğunu bildirib. Mehman Əliyev deyib ki, onun həbsdən azad edilməsi ilə başlanan proses ona və rəhbərlik etdiyi agentliyə qarşı cinayət işinin dayandırılması ilə öz məntiqi həllini tapmalıdır. Mehman Əliyev onun həbsdən azad edilməsi üçün ölkə daxilində və xaricdə göstərilən dəstəyə görə təşəkkürünü bildirib. Yəni, birinci növbədə mənim azadlığa çıxması üçün mənə dəstək verən Azərbaycan ictimaiyyətinə mən minnətdar bildirirəm. O qüvvələrə ki, bizə inanırdı var, bizə dəstək verirdilər və mən çox minnətdaram ki, bugün biz dəstəyi gördük. Dəstək mən özüm yox, əlbəttə Turan agentliyi gördük. İkinci, xarici dövlətlərə, bizə dəstək verən, mənə dəstək verən xarici dövlətlərə, beynəlxalq təşkilatlara mən minnətdarlığımı bildirirəm və böylükdə mənim ailəmə mən minnətdarlığı bildirirəm ki, onlar özlərini kifayət qədər güclü apardılar. Bu mənim üçün çox vacib idi. Və mənlə bir kamerada olan dostlarıma da mən minnətdarlığı bildirirəm ki, onlar da mənə kifayət qədər hörmətlə yanaşırdılar. Bu da çox vacib idi. Mən ümidvaram ki, bu iş öz məntiqi nəticəsinə gəlib çıxacaq. Yəni, mən qeyd eləmək istəyirəm ki, Turan agentliyinə qarşı qaldırılan cinayət işləri itham var. Gələcədə isə biləm ki, təsdiqini tapmayacaq. Biz bu araşdırmada aktiv iştirak edirik, istintaqdan yayınmırıq. Bütün lazım olan sənədləri tam şəkildə biz təqdim eləmişik, ifadələr vermişik və proses davam edir. Hesab edirəm ki, həqiqi vəziyyətin nədən ibarət olduğu, yəni bilinəcək və bu məsələ bağlanacaq. Sizinlə bağlı qərar nə oldu? Qərar nə oldu məhkəmə? Qərar, yəni qərar mənim müraciətlərim var idi. Məndə müraciət olub. Ölkə prezidentinə müraciət olmuşdu. O müraciətdə mən Turanın yaradılması jurnalistika sahəsində 30 ildən yuxarı fəaliyyətim, Azərbaycanda müstəqil və etibarlı, mötəbərli jurnalistikanın qurulmasında iştirakım və ondan başqa, deməli, mənə qarşı qaldırılan cinayət işinlə bağlı mən yazdım və qeyd elədim ki, həmişə əvvəldən istintaq başlayan dövrdən mən şəxsən bu prosesdən yayınmamışam. Tam aktiv şəkildə istintaqla təmasda olmuşam. Və bunu nəzərə alaraq xahiş eləmişdim ki, deməli, müvəqqəti imkan tədbiri dəyişdirirsin. Bu bir. Və bir gündə bir məktub yazdım Yasamal rayon məhkəməsinin sədrinə. Elə orada da mən bu məsələləri vurğuladım. Bu həftə Avropa Şurası baş katibi Törnbjer Jagland Avropa İnsan Hüquqları Məhkəməsinin qərarına rəğmən siyasi məhbusun azadlığa buraxılmasından imtina etdiyinə görə Azərbaycana qarşı prezidenti görməyən hüquqi hərəkət edilməsinə çağırıb.
Yaqland 2013-cü ildə nümayişlərin təşkili və onlarda iştirak ittihamları ilə məhkum edilmiş Respublikaçı Alternativ Hərəkatının lideri İlqar Məmmədovun işini nəzərdə tutur. Bu addımın nədən ibarət ola biləcəyi və mümkün nəticələrini Şərqi Avropa, Qafqaz və Balkanlarda insan haqları fəallarını müdafiə edən Human Rights Houses Fondunun nümayəndəsi Florian Irbinger ilə müzakirə etmişik. The head of the Council of Europe. Avropa Şurasının baş katibi Thorbjørn Jagland Avropa İnsan Hüquqları Məhkəməsinin qərarına rəğmən siyasi məhbusun azadlığa buraxılmasından imtina etdiyinə görə Azərbaycana qarşı prezidenti olmayan hüquqi hərəkət edilməsinə çağırıb. Siz Azərbaycana qarşı hansı addımın atılmalı olduğunu və yaxud atıla biləcəyini gözləyirsiniz? Will be taken. What are your expectations? Well, you know, I imagine that Secretary General Jagland remembers when President Aliyev came to Strasbourg. Mən təsəvvür edirəm ki, baş katib Jagland'ın Prezident Aliyevin Avropa Şurasının prezidentliyini təhvil almaq üçün Strasburqa gəlib, Parlament Assembliyasına, Avropa Şurası təsisatlarına, Avropa Məhkəməsinin İlqar Məmmədovla yekun qərarı çıxaranda onun azad ediləcəyi barədə verdiyi söz yadındadır. Mənim Prezident Aliyevin biz həmişə Avropa Məhkəməsinin qərarlarına riayət edirik dediyi yadımdadır. Təbii ki, biz beləyik, biz qaydalara uyğun oynayırıq kimi. Bu, 2014-cü ildə olmuşdu. İndi illər keçəndən sonra biz reallıqda nə olduğunu görürük. Baş katibin də nəzərdə tutduğu yəqin ki, budur. Bizim artıq bir müddətdir istədiyimiz odur ki, Azərbaycanla qaydalara pozan bir oyunçu kimi davranılmalıdır. Kart oyununda kimsə sizə hilə gəlirsə, bir də onunla oynamırsınız. İndi də eyni ilə bu baş verir. Azərbaycan Avropa Şurasının qaydalarına riayət etməyən üzvüdür. Öz qaydalarını tətbiq edir, sistemdən sui-istifadə edir. O zaman bu oyunçu sistemdən kənarlaşdırılmalıdır. Avropa Şurası bunu etmək üçün bu mexanizmdən istifadə etməlidir. Azərbaycanın hərəkətləri təhqiq edilməli, bunlar sənədləşdirilməlidir. İlqar Məmmədovun azad edilməməsi ilə yanaşı, Avropa Məhkəməsinin bir sıra başqa qərarları da yerinə yetirilməyib və ikinci də ondan ibarət ola bilər ki, ölkənin səs vermə hüquqları dayandırılsın. Oyunçu olaraq qalmaq artıq Azərbaycanın işidir. Onlar oyunçu olmaq istəyirlərsə, oyunun qaydalarına riayət etməlidirlər. In the meantime, the European Parliament has called for an investigation. Eyni zamanda Avropa Parlamenti də Guardian qəzeti və OCCRP tərəfindən Azərbaycanın hökumət haqqında müsbət imic yaratmaq üçün nüfuzlu Avropalılara ödənişlər məqsədi ilə 2,9 milyard dollarlıq gizli pul köçürmələri barədə iddiaların araşdırılmasına çağırıb. Bunun Azərbaycan hökuməti və Avropa üçün hansı nəticələri ola bilər? We will see. I mean, you know, for so many years we have been seeing that human rights. Baxıb görəcəyik. Uzun illərdir Azərbaycan korrupsiya məsələləri ilə məşğul olan insan hüquqları müdafiəçiləri, ölkə iqtisadiyyatının necə işlədiyini izləyən və təhqiq edən, məsələn, Xədicə İsmailova kimi jurnalistlərin başqalarından daha çox təhlükə altında olduğunu görürük. Və indi biz bunun nəyə görə belə olduğunu görürük. Onlar ona görə təhlükə altına qoyulurdu ki, Azərbaycan belə informasiyanın çıxmasından qorxurdu. Nəticələrə gəldikdə nələr olmalıdır? Bu, Azərbaycanın başqa ölkələrlə münasibətlərinin gələcəyi üçün əsas məsələlərdən biridir. Bütün ölkələr öz parlamentləri ilə bağlı təhqiqat aparmalıdır. Onlar öz evlərinə təmizlik aparmalıdır. Belçikada parlament üzvü var və o, parlament assembliyasında Azərbaycan üzrə həm məruzəçi idi, həm də Azərbaycanda seçkiləri monitoring etmək üçün Azərbaycan tərəfindən maliyyələşdirilən aparıcı qeyri-hökumət təşkilatlarının rəhbəri idi. O, parlament üzvüdür. Kimsə belə bir parlament üzvünün Azərbaycanla bağlı müstəqil qiymətləndirmə verə biləcəyinə inana bilər. Bunu təmizləmək Belçikanın vəzifəsidir. Eyni ilə də Almaniya parlamentində. Bütün parlamentlər indi özləri təhqiqat aparıb, onların öz parlament üzvlərinin nə etdiyini araşdırmalıdır. Bu, Avropa ölkələrinin hər hansı başqa ölkə ilə diplomatik münasibətlərinin gələcəyinin əsasında duran bir məsələdir. Siz ölkələrin müxtəlif başqa ölkələrin parlament üzvlərini satın almağız başlanmasını təsəvvür edə bilməzsiniz. Azərbaycan bunu edirdi və indi biz bunu bilirik. Bu, ilk nəticə olmalıdır. İkinci nəticədən danışanda mən yenə də oyun qaydalarına riayət edən oyunçunu qeyd etmək istəyirəm. Qaydaları pozursunuzsa oyuna davam edə bilməzsiniz. Avropa ölkələri özlərinə belə bir sual verməlidirlər ki, onlardan yan keçən ölkə ilə iki tərəfli iqtisadi münasibətlərin olmasını istəyirlərmi? Siz qaydalara əsasən oynayırsınız, o biri ölkə isə bunu etmir, onun üstünlüyü var. Bu həftə Azərbaycan rəsmiləri Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevi həbsdən azad edib.
Rəsmilər bunu humanitar jest kimi qiymətləndirib. Lakin bəzi müşahidəçilər buna skeptik münasibət göstərib və sanksiyalar təhlükəsi və qərbin təzyiqlərini qeyd ediblər. Sizin buna münasibətiniz nədir? You know, what we know is that for many, many years there has been a revolving door policy where people were arrested. Biz bilirik ki, uzun illərdir belə bir siyasət var idi ki, insanlar tutulur, sonra azad edilir. İlk növbədə onu deməliyəm ki, düzdür. Mehman Əliyev həbsdən azad edilib, amma ittihamlar qalır. Turanla bağlı tədqiqat gedir və bu sistemli dəyişikliyə işarə etmir. Azərbaycanda hər hansı bir şəxsin hər hansı bir vaxt həbs edilə bilməsi sistemi yerində qalır. Qanunun ali perspektivindən bu çox böyük bir problemdir. Biz onu da nəzərdə saxlamalıyıq ki, bu təkcə Mehman Əliyevin məsələsi deyil. İllər boyu həbs edilən, azad edilən, sonradan yenidən həbsə qaytarılan çox sayda insan var. Eyni zamanda səfərlərinə qadağa qoyulmuş insanlar var. Mən Xədicə İsmailovanı qeyd etmişdim. Amma hüquqşünas İntiqam Əliyevin səfərlərinə də qadağa qoyulub. Bu elə bir vəziyyətdir ki, Mehman Əliyevin işi ölkənin necə funksiya göstərdiyinin simvoludur. Hər hansı bir vaxt həbs oluna, hər hansı bir vaxt azad edilə bilər. Təhlükə qalır. Mehman Əliyevlə bağlı bir məsələ də qalır. Biz özümüzdən onu soruşmalıyıq ki, onun həbsindən əvvəl artıq kim qalmışdı? Vətəndaş cəmiyyətinin aparıcı üzvləri, aparıcı media nümayəndələri, jurnalistlərdən kim qalıb? Mehman Əliyevin həbsindən əvvəl həbs olunmaq üçün kim qalmışdı? Bu, olduqca problematik bir prosesdir. 2010-cu ildən insan haqları ya da media sahəsində fəaliyyət göstərən bütün aparıcı nümayəndələr ya ölkəni tərk edib, ya İsveçrə səfirliyində olan Emin Hüseynov kimi gizlənməli olub, ya da həbsxanaya düşüb. BP and Azerbaijan just signed just agreed to extend it to BP şirkəti və Azərbaycan ölkənin ən böyük neft yatağının 2050-ci ilə qədər işlənməsi üzrə müqavilə imzalayıb. Çox sayda insan haqları fəalı Azərbaycanda qərbin neft şirkətlərinin rolu ilə bağlı suallar qaldırır. Azərbaycan rəsmiləri və Avropa banklarının çirkli pulların yuyulması halları ilə əlaqədar olmasına dair iddialar nəzərə alınsa, bu inkişafları necə dəyərləndirirsiniz? Well, you know, business and human rights should go hand by hand. There are principles of business and human rights and biznes və insan haqları əl-ələ işləməlidir. Biznesin və insan haqlarının prinsipləri var. Problem ondadır ki, bizim Azərbaycanda maliyyə maraqlarımız insan haqları məsələsindən çox güclüdür. Biz onunla mübarizə edirik. Onu deməyə çalışırıq ki, insan haqları sahəsində vəziyyətin belə bir pis olduğu ölkə ilə biznes əlaqələri qurmayın. Bu ölkədə jurnalistlər qətlə yetirilir, insan haqları müdafiəçiləri həbs edilir, vətəndaş cəmiyyətinə yer yoxdur. Elə qanunlar qurulub ki, müstəqil qurumların yaradılması artıq mümkün deyil. Nəyə görə biznes və insan haqları əl-ələ işləməlidir? Çünki bizneslər, insanlar təşkilatlar yarada bildikləri yerdə daha yaxşı inkişaf edir. Biznes insan haqlarının çiçəkləndiyi yerdə çiçəklənir. BP və başqa şirkətlərə vədlər verilmişdi, amma onlar başqa vəziyyətlə qarşılaşıb. Biz bunun nəticələrinin necə olacağını bilə bilmərik. Mənim fikrimə İsveçrənin yəqin ki, hamının tanıdığı Nestle şirkəti gəlir. Şirkət korrupsiya ilə əlaqədar Azərbaycanda öz fəaliyyətini dayandırmışdı. Onlar rüşvət vermək istəmirdilər və öz fəaliyyətlərini bağladılar. Korrupsiyanın belə yüksək səviyyədə olduğu ölkədə biznes qurmaq üçün heç bir məntiqi maraq ola bilməz. Çünki bu o deməkdir ki, onlar qanunun alinə riayət etmək deyil, korrupsiya qaydaları ilə oynamalıdırlar. Burada yenə də əsas məsələ ondan ibarətdir ki, çiçəklənən biznes və vətəndaş cəmiyyəti yan-yana gedir. 23 human rights organizations. Son günlər 23 insan haqları təşkilatı ABŞ hökumətinə müraciət edərək Azərbaycan rəsmilərinin qlobal Magnitski aktı əsasında sanksiyaların tətbiq edilməli olan şəxslərin siyasına daxil edilməsini təklif edib. Sizin insan haqları evi fondu kimi təşkilatınızın bu məsələdə rolu nədən ibarətdir? What we have been pushing for is that Azerbaijan is dealt with on a record of what its human rights situation is. So we at the Human Rights House Foundation we have been Biz ona çalışırıq ki, Azərbaycanla ölkənin insan haqları sahəsində vəziyyətinə uyğun davranılsın. Bizim təşkilat BMT, Avropa Şurası və Avropa ölkələrinin parlamentlərinə hesabatlar təqdim edir. Qlobal Magnitski adı indi çox mühümdür. Çünki həbsdə saxlanma şəraitinin insanlarda sonra düzəlməyəcək sağlıq problemləri ilə nəticələnib. Mən Leyla Yunusu nəzərdə tuturam. Ya da İntiqam Əliyev.
O həbsdən çıxanda sağlıq durumu olduqca pis vəziyyətdə idi. Belə şeylər baş verəndə, o zaman bu ölkənin rəhbərliyi, həbsxanaların rəhbərlərinin Magnitski aktına salınmasına bəraət qazandırılır. Amma Magnitski aktına əlavə belə bir sual vermək lazımdır ki, Azərbaycan Rusiya ilə Magnitski aktına düşmək istəyirmi? Azərbaycan xaricdə belə bir şey istəyərmi? Reallıq budur ki, Prezident Əliyev xaricdə hörmət qazanmaq istəyir, Avropaya yaxın olmaq istəyir, Avropanın siyasi və iqtisadi elitası ilə münasibətlərdən bəhrələnmək, onlar arasında hörmətə layiq olmaq, Davosda dünya iqtisadi forumuna getmək istəyir. Amma indi nə baş verir? Vəziyyət dəyişir. Azərbaycanın Magnitski aktına salınması müzakirə edilir. Biz indi birdən-birə görürük ki, kimsə həbs etmək ya da azad etmək əmri vermək üçün nəzarət imkanı verən bir sistem yaradan elə Prezident Əliyevin özüdür. Amma bu, Prezident Əliyevin xaricə səfər edərkən rəsmən görmək istədiyi Azərbaycan deyil. Ümid onadır ki, müxtəlif qurumlar tərəfindən daha artıq təzyiq göstərilməklə ölkədə daha artıq dəyişikliklərə nail olmaq mümkün ola bilər. Biz bu dəyişiklikləri hələ görmürük, amma Azərbaycana beynəlxalq təzyiqləri davam etdirəcəyik. The more we're going to get to have a change in the country. We haven't seen the change in the country yet, but we continue to try to have this international pressure on Azerbaijan. Florian Erminger, thank you very much thank for you. Joining us today. Thank you. Beynəlxalq ictimaiyyət Myanmarda Rohingya icması ilə bağlı böhrana dair dərin narahatlığını bildirir. Yüz minlərlə Rohingya qaçqın Rakhine ştatında qanlı münaqişədən qaçaraq qonşu Bangladeşə pənah gətirib. Yardım agentlikləri isə humanitar böhranın həlli üçün kifayət qədər resurslara malik deyil. Daha ətraflı növbəti süjetimizdə. Myanmarda daha bir kənd yanır. Daha çox qaçqın Bangladeşə üz tutur. 400 minə qədər Rohingya müsəlmanı ölkənin cənub Chittagong ştatındakı düşərgələrə sığınıb. Lakin qaçqın düşərgələri artıq doludur və yardım agentlikləri tərəfindən kifayət qədər dəstək almır. Çox sayda Rohingyalı gəlib. Düşərgələrdə yer çatmır. Biz yatmaq üçün hara gedəcəyimizi bilmirik. Küçələrdə yatmalı oluruq. Yeni gələnlər ölkənin cənub sərhədində toplaşan qaçqınların sığınması üçün meşə ərazisini təmizləyir. Düşərgələrdəki acınacaqlı vəziyyət barədə xəbər tez yayılır və insanlar arasında ümitsizliyə səbəb olur. Humanitar təşkilatlardan çox az və ya heç bir yardım almayan düşərgələrdə vəziyyət çox ağırdır. Myanmar cəngəlliklərini keçənlərin həyati ehtiyacları qarşılanmır. Mən 5 uşağımla birlikdə düşərgədə 3 gün qaldım. Ən balacam acından çox zəifləyib. Mən bu düşərgədə uşağımın öləcəyindən qorxuram. Çünki bizə heç bir dəstək, heç bir tibbi yardım edilmir. Buraya verilən bir neçə prezent örtük Rohingya'dan gələn yalnız bir neçə ailəyə kifayət edə bilər. BMT gündən günə artan qaçqınların tələblərinin ödənilməsi üçün 77 milyon dollar çatışmadığını deyir. Buradakı böyük növbədən sonra qaçqınlardan bəzilərinə su çatmayacaq. Uçi Prank yaxınlığındakı yeni düşərgədə su qıtlığından əzab çəkənlərə su paylanır. Biz mübarizə aparırıq. Burada vəziyyət çox ağırdır və bizə təcili yardım lazımdır. Təşkilatlar hansısa yardıma başlamaq üçün maliyyələşdirilmələrini gözlədikləri bir vaxt çarəsiz Rohingya xalqına yardım etmək Bangladeşlilərin üzərinə düşüb. Bangladeşin yüzlərlə vətəndaşı yerli bazardan ərzaq, su və paltar alaraq qaçqınlara paylayır. Ancaq onların yardımı getdikcə artan qaçqın əhalisinə kifayət etməyəcək. Bu böhranla bağlı tez bir zamanda rəsmi addım atılmazsa, humanitar böhran humanitar fəlakətə çevrilə bilər. Birləşmiş Ştatlarda dronlardan istifadə edən İctimai Təhlükəsizlik Agentliklərinin sayı artmaqdadır. Bard Kollecinin dron araşdırmaları mərkəzinin hesabatında deyilir ki, keçən il əvvəlki illərlə müqayisədə daha çox dron alınıb. Kaliforniyanın Los Angeles kimi bir çox şəhərlərində hüquq mühafizə orqanlarının dronlardan istifadəsi debatlar mövzusuna çevrilib. Həmidxanın kiçik uçan quruqlar qorxudur. Gördüyümüz ilk şey yerli hüquq mühafizə agentliklərinin hərbləşdirilməsinin artımıdır. Pakistanlı mühacir dronlardan istifadə əleyhinə təşəbbüslə çıxış edir. Belə ki, xan ABŞ-da ilkçiliyin artmasından narahatdır. Mühacir icmasının bir fərdi kimi bu mənim üçün olduqca mühümdür. Amerikanın mənə öyrətdiyi dəyərlər nədir?
Əsl dəyər müqavimət mədəniyyətindən gəlir. True values came from building a culture of resistance. Müqavimət səslərinin ucaldılması və yerli hüquq mühafizə orqanlarının dronlardan istifadəsi əleyhinə vəsatətlər qaldırılır. Polis dronlardan istifadə üçün UAS pilot proqramını başlatmaq istəyir. Polis idarəsinin sözçüsü Jack Evil bu proqramı əlavə göz kimi qiymətləndirir. Bu bizə müəyyən təhlükəli vəziyyətlərdə insanların dərhal işə qovuşması imkanı yaradacaq. Bu cihazları maşınlara göndərməklə orada silah olub-olmadığını aşkarlayaraq yaxınlaşmamaq qərarı verə bilərik. Biz digər taktikalardan da istifadə etməklə problemləri həll etməyi düşünürük. Polis idarəsi bu cihazdan taktiki vəziyyətlərdə istifadə ediləcəyini bildirir. I can tell you. İdarəmiz bu proqramı silahlandırmaq niyyətində deyil. Əksinə, istifadəyə başlamazdan əvvəl onların silah mahiyyəti daşımadığından əmin olmalıyıq. Bəziləri dronlardan istifadəni dəstəkləyir. There's a lot of bad guys out there. Çox təhlükəli insanlar var. Dronlara ehtiyac olduğunu düşünürəm. Bu texnologiyanın əleyhinə olanlar da var. Bu bizim izlənilməyimizin daha bir yoludur. Mənim kimi insanların nə edib etmədiyinə baxmaqdır. Mübahisələrin davam etməsinə baxmayaraq, sərt qaydalar və dron proqramlarının müsbət nəticələri ictimai etimadı artıra bilər. Müasir həyatımızı smartfonlarsız təsəvvür etmək çətindir və buna görə də uzun gözləntilərdən sonra Apple şirkətinin özünün yeni məhsullarını təqdim etməsini texnologiya aləmində əsas hadisələrdən biri hesab etmək olar. Yeni məhsullar arasında ən çox gözlənilən cihaz isə Apple-ın yeni smartfonu idi. Amma texnologiya ekspertləri bir məsələ üzərində düşünür. Bu smartfonun qiyməti istehlakçılar üçün uyğundurmu? Çoxlarını hal-hazırda məhz elə bu sual maraqlandırır. Sizi Steve Jobs teatrını salamlamaq mənim üçün böyük bir şərəfdir. Apple-ın təsisçisi Steve Jobs-u yad etdikdən sonra şirkətin rəhbəri Tim Cook yeni məhsullarını artıq telefona bağlanmağa ehtiyac duymayan Apple Watch-un 3-cü seriyasından başlayaraq 4K video ötürmə xüsusiyyətləri ilə rəqiblərini qabaqlayan yeni Apple TV-yə qədər yeni cihazlara təqdim etdi. Amma bütün üstün xüsusiyyətlərinə baxmayaraq yeni iPhone 8 və iPhone 8 Plus da daxil olmaqla heç bir məhsul gecənin ulduzu iPhone X-i kölgədə qoya bilməzdi. Bu, iPhone 10-dur. Orijinal iPhone çıxandan bəri ən böyük sıçrayışımızdır. Küncdən küncü displeyi və üz tanıma texnologiyası. iPhone 10, iPhone-un 10 illik yenilənmiş versiyasıdır. Amma $999 başlanğıc qiyməti ilə o heç də hər kəs üçün uyğun olmaya bilər. Bu sözləri Bankrate.com saytının təhlilçisi Mark Hamrick deyib. Bu telefonu almaq üçün yeməklərinə qənaət edən insanlar təbii ki, var. Biz bu addımın düzgün olub-olmadığı haqqında mübahisə edə bilərik. Yəqin ki, deyil. Və biz insanları bu cihazı almaqdan öncə öz gəlirlərini təhlil edib yaxşı düşünməyə çağırırıq. Baxmayaraq ki, telefon operatorları Apple-ın yeni telefonun dəyərini aylara və illərə bölmək imkanı verəcəklər, aylıq telefon və internet məsələlərini əlavə edəndən sonra ödəniləcək məbləğ kifayət qədər ciddi bir rəqəm olacaq. Telefonunu bəyənməməyin və telefonun istədiyin kimi çalışmamağı o demək deyil ki, sənin bu yeni və parlaq cihaza ehtiyacın var. Hamrick təklif edir ki, telefonunuzu yaxşılaşdırmaq istəyirsinizsə, bazardakı digər cihazlara diqqət etmək lazımdır. Məsələn, Apple-ın ən böyük bazarı olan Çində istehlakçılar bunu edəcəklərini deyirlər. İnternetdə şayələr gəzir ki, Çində yeni iPhone-un qiyməti $1,225 olacaq. Məncə qiymət normaldır. Sadəcə əmin olmaq istəyirəm ki, yeni cihaz bu pula dəyər. Yüksək qiymətinə baxmayaraq, Hamrick deyir ki, iPhone 10-dan əlinizi üzməyə dəyməz. Amma tənqidçilərin fikrincə, $1,000 qiyməti istifadəçilərin bəzilərinin başqa şirkətlərə keçməyinə səbəb olacaq. Keçən həftə proqramda sizi Maine ştatının Portland şəhərinə səyahətə dəvət etmişdik. Bugünkü proqramda da sizi Portland şəhərinin Old Port limanına ekskursiya gözləyir. Bələdçimiz isə yenə də Vüqar Bəhmənzadədir. Turist olaraq bir şəhərə səyahət edərkən oradakı rəngarəng parklar, tarixi abidələr qədər hansı restoranların olması da əhəmiyyətlidir. Az qalı hər küçənin döngəsində üç fərqli restoranla qarşılaşacağınız Portland şəhəri buraya gələnlərin xoş təəccübünə səbəb olur.
Portland şəhərində hər kəsin zövqünə oxşayacaq müxtəlif mətbəxləri təmsil edən 200-dən çox restoran mövcuddur. Burada ağız dadınıza uyğun olaraq uzaq şərqdən tutmuş Meksikaya qədər bütün zəngin mətbəxə sahib ölkələrin restoranlarında əyləşib nahar edə bilərsiniz. Əslən, New Yorkdan olan Dan 6 il öncə ilk dəfə buraya gəldiyində şəhərə o qədər aşiq olub ki, New Yorkdakı işindən istifa edərək qardaşı ilə birlikdə Portlandda restoran açmaq qərarına gəlib. Well, it is a small place, more bar. Bu kiçik restoranımız yeməkxanadan daha çox bar kimi fəaliyyət göstərir. Buna baxmayaraq, dadlı yeməklərimiz də var. Kokteyl və çaxırlarımızı müştərilər çox sevir. Bütün yay boyu dünyanın hər yerindən buraya turistlər gəlir. İspanya, Fransa, İtaliya, İngiltərə. Amma ən çox turist Amerikanın digər bölgələrindən gələnlərdir. Portland şəhərində yerləşən məşhur küçələrdən birinin adı da Old Port küçəsidir. Okeanın sahilində yerləşən bu küçə 19-cu əsr memarlığına aid binaları ilə tanınır. Küçə boyunca bar və restoranların olması əsrlər öncə buranı balıqçıların ən sevimli məkanına çevirmişdi. Üç əsr keçməsinə baxmayaraq, bu ənənə hələ də qorunub saxlanmaqdadır. Həftə sonlarını əyləncəli keçirməyə çalışan yerli sakinlər görüş yeri kimi məhz bu küçə boyunca uzanan bar və kafeləri seçirlər. Portlandın ən qədim barının da burada yerləşməsi təsadüfi deyil. Matthew Portland şəhərinin ən qədim barıdır və 1871-ci ildən bəri fəaliyyət göstərir. 1920-ci illərdə spirtli içkilərin qadağan olduğu vaxtda bu barda tunel qazılmışdı. Bu tunel vasitəsilə bir neçə küçə o tərəfdəki oteldən içərisi spirtli içki dolu çələkləri bura gətirirdilər. Keçmişdə bu bar ancaq kişilər üçün idi və qadınlar bura girə bilməzdi. Amma indi buranı qadınlar idarə edir. I love it here. It's got such a good vibe. Mənim Portlandı çox sevməyimə səbəb buranın Old Port küçəsinin müsbət enerjisinin olmasıdır. Siz burada xeyli dəyişikliklər, inkişaf görə bilərsiniz. Yeni bizneslər, müxtəlif sənətlərə aid mağazalar açılır. Bunları görmək insana xoşdur. Düşünürəm ki, Portlandın böyük korporasiyaları şəhərə buraxmamağı və öz insanlarına sərmayə yatırması çox təqdirə layiqdir. Əgər siz özünüzə və ya yaxınlarınıza Portlandı təmsil edən suvenirlər almaq həvəsinə düşərsənizsə, Old Portda yerləşən mağazalarda uyğun qiymətə sahib hesabsız hədiyyələr tapa bilərsiniz. Növbəti verilişimizdə isə sizlərə Portland şəhərinin rəmzinə çevrilmiş dəniz fənərləri haqqında məlumat verəcəyik. Portland şəhərinə səyahətlə Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı və eləcə də dünyaya baxış və şovbiz buraxılışlarını Amerikanın səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı, sizin də xudahafizləşirəm. Sağ olun, gəlin görüşədək.